Mitsubishi Pajero yağ axıdırdı, starter problemi var idi, gəlib bura. Outlander, Mitsubishi, o da eyni şəkildə hərəkət hissələrinə görə gəlir. Başı bəlalı Fiat Doblo, hər adam ona yaxın durmur, gəlib yağını dəyişməyə. Multivan, balans val tutmuşdu, mühərrik işi görülür burada. Sonra gəldik Land Cruiser'a, gördüyünüz kimi hərəkət hissələri, xadaboy deyilən işləri görürlər burada və gəldik yenə də Audi'yə, hansı ki ona da hər yerdə yaxın durmurlar. Audi xüsusən də mühərrikin səsi ilə bağlı yaxınlaşmışdı Azertech servisə və səslə bağlı gələndə bilmirsən də hələ sənə nə gözləyir. Amma sonrasını indi burada təyin ediblər. Gəlin. Mühərrik artıq yerdədir və hətta mən belə başa düşdüm ki, artıq mühərrik yığılıb. Onu da bizə Ramin bəy deyəcək. Xoş gördük Ramin bəy. Salamlar olsun. Demək 2015-2 mühərrik Audi 6-dır. Avtomobil bizə müraciət eləyəndə mühərrikdən kənar səs gəlirdi. Yəni sürə-sürə gətirmişdi bura. Mühərrik söküləndən sonra müəyyən olundu ki, şatunda problem var. Tam aktifekt olundu. Müştəriyə belə deyək, qüsur aktı təyin olunandan sonra qiymətlər deyildi. Razılıq alınandan sonra işə başlanıldı. Hal-hazırda gördüyünüz kimi artıq mühərrik tam yığılıb. İnşallah avtomobilin üzərinə qoyulacaq. Üzərinə qoyulandan sonra da Allah qoysa xoddiyacıq, tam belə deyək də işlək vəziyyətdə sahibinə təhvil verəcək. İnşallah ilkin səsini biz eşidirəcəyik, amma həmişə bizə də belə səslər gəlir də ki, mənim maşınımdan nə bilim, biri deyir ki, soyuq vaxt səs gəlir, biri deyir ki, yox, sonra mı qızanda keçirir, biri deyir, nə bilim, əksinə qızandan sonra başlayır. Bu ən çətini budur və hətta bunun cavabını radiodan istəyirlər ki, bir dənə deyin bu nədən ola bilər. Gözəl bir məsələyə toxundunuz. Məsələ burasındadır ki, bəzi səslər var ki, hansı ki o səsi yerində eşitməlisən və müəyyən diaqnoz qoymaq üçün də müəyyən hissələr sökülməlidir. Yəni o hissələr sökülməsə, o diaqnozu qoya bilməzsən. Bir də bəzən qıraqdan deyirlər ki, ay filan hissənin səsidir, filan hissə dəyişilməli. Onlar məsləhət xarakterli deyə bilərsən. Və yaxud ən populyar şeylər deyirsən ki, bu adətən vanus olur. Bəli. Məsələn, bu avtomobildə artıq şatında problem yaranmışdı. Hansı ki, yağ nasosu təzyiq yaratmadığına görə artıq mühərrik daxilində problem yaratmışdı və nəticədə belə bir problem yaranmışdı. Və Allaha şükür indi aradan qaldırılıb, özünüz də görəcəksiniz inşallah. Üzərinə qoyub, xodduyub. Yəni problem böyümədən, daha pis fəsada gətirib çıxarmadan mühərriki yığa biliblər. Amma ona görə bayaqdan mən göstərdim. Burada yəni bir neçə avtomobillə bağlı biz danışmaq istəyirdik Ramin bəylə. Adı üzərində də universal servisdə düzdür. Görürsünüz ki, vaqlar da öz yerində. Korporativ müştərilər var, inkasatorlara qədər var. Amma bizi ki, düzdür, şirkət nümayəndələri də izləyirlər, müqavilə bağlayan da olur. Amma o fərdi müştərilər var ki, öz avtomobillərindən bağlı narahat olurlar ki, hara apara bilərəm, məni aldatmasınlar, düzgün olsun və s. Biz bax bu istiqamət verdiyimiz məkana həm də gəlib ara-sıra özümüz sizinlə bərabər Azertech servisdə çəkilişlər edib tanışmağa çalışırıq. Bu hissəni göstərdim, o hissədə də eyni şəkildə. Bu hissədə də eyni ilə gördüyünüz kimi, məsəl üçün, universal servis olmağının bir daha göstəricisidir ki, fərqli modellər görürsünüz burada. Bu avtomobildə məsəl üçün həm ön əyləcilər dəyişildi, həm yağ sistemi, belə deyək də, yağlanma sistemi aradan qaldırıldı. Müştərimiz rayona gedir bayramla əlaqədar. Artıq gətirib ki, tam yoxlanılsın, tam saz vəziyyətdə səfərə çıxa bilsin. İdeal müştəri. Bəli. Həmişə bizim, belə deyək də, servisimizə gəlir, xırda bir narahatçılıqda da gəlib yoxlatdırır. Ən düzü. Bəli. Məsəl üçün, korobkada, belə deyək də, iş görülür, hal-hazırda DSG korobkada beyni ilə bağlı, hansı ki, problem var, aradan qaldırılır. O məşhur DSK-dan qorxanlar üçün. Yeri gəlmişkən DSK-ların təmiri və distroniklərin kodlaşdırılması var burada. Yəni, vaqla bağlı bunu deyirəm. Fiyata da hər yerdə yaxın durmurlar. Yox, problem yoxdur, iş gördük. Problemi Allahın izni ilə aradan qaldırırıq. Elektron, elə deyək də, problemi var. İndi üstündə işləyirlər. Diaqnoz qoyulandan sonra mən sizə məlumat verərəm. Məsəl üçün, bu da korporativ bir müştərimizdir. Hansı ki, yolda qalıb, kodda düşməklə bağlı narahatçılığı var. İndi akkumulyator birinci yoxlanılacaq, dinamo yoxlanılacaq. Çox ehtimal şübhələndiyimiz akkumulyatordur. İnşallah dəyişib yola salacaq. İnkasator demək olar hazırdır. Sadəcə sahibini gözləyirik. Kodlayıb yola salacaq Allahın izniyle. Bunlarda nədir belə inkasator? Bunlar biraz mühərrikxanası balaca olanda daha çətin olur ha. Bunlarda belə deyək də, avtomobilin qapısı inkasator avtomobili olduğuna görə həddindən çox tez açılıb istifadə olunur. Üstəlik də ağır olur da. Bəli. Sıradan çıxmışdı, aradan qaldırılıb, təmir olunub. Elə bugün indi Allah qoysa sürücüsü bəlkə də gəlib gözləyir. Volkswagen Touareg'dir, hansı ki müştərinin narahatçılığı özünüz də elə bax
zaşitnikdən görəcəksiniz ki, bax görürsüz yağ var. Arxa kipkəcdir yoxsa? Burada belə deyək də yağ radiatoru və yağ domikin prokladkalarından, belə deyək aralıqlarından yağ buraxırdı. Bir də mühərrikin qabaq saniki yağ buraxırdı. Qabaq rahat olur. Arxa olanda gərək transmisiya düşsün. Ona görə. Bəli. Travers düşsün, tam aradan qaldırılsın. Ondan sonra axırda da təkər bucaqları düzəlməlidir. Ondan sonra bu inkasator hazırdır artıq, belə deyək, sahibini gözləyir. Allahın izni ilə gəlib götürəcəklər. Təcili yardım da var. Bəli. Onlarda nədir məsələ? Ambulans da belə deyək də bizim kooperativ müştərimizdir. Hansı ki, işləri görülüb, 6-cı gündən avtomobil hazırdır. Gəlib növbətçi avtomobil olduğuna görə gəlib götürəcəklər. Bu günün müştərimizə artıq qüsur aktı təyin olunub. Bu da kooperativ müştəridir. Qiymətlər deyilib, cavab gözləyirik. Çox ehtimal ki, inşallah işə başlayacaq. MG-lərlə də görürəm tez-tez MG-lər də var, bəli. MG-lər də var, onlara da qulluq göstəririk. Sadəcə olaraq, belə deyək, il baxımından hal-hazırda 2020-ci ildən bu yana MG-lərə qulluq göstəririk. Hətta orada da avtomobillərlə də bağlı yəqin ki, çəkiliş eləmişsiniz. Artıq mən bunlarla start verdim dedim, bəli. Yəni bu müxtəlifliyi göstərməyə çalışdım. Özünüz də görürsünüz də, belə deyək, müxtəlif avtomobillər var. Yəni bunu planlasan heç bu cür planlaşdıra bilməzsən. Allaha şükür elə momentində gəlib görürüz. Mən məsəl üçün görürsüz kooperativ maşındır. Hansı ki, belə deyək, qüsuru müəyyən olunub, şirkət nümayəndəsinə məlumat verilib, cavab gözləyirik. Ki, orada da aldanmasınlar. Düz qarşımızda da gözləmə otağıdır. Görürsüz, orada oturublar. Onların başının üstündə monitorlar var və həmin monitorlardan heç birbaşa qaldırıcı. Bağlılıq yoxdur, şəffafdır. Çünki oradan rahat görsünlər ki, sual yaranmasın. İstədiyi vaxt... Ya hətta kameradan öz maşının üstündə gedən işi görə bilir. Ora inteqrasiya olunub və təbii ki, daha rahat şərait. Yəni, Azərtex servisin aydın da həmişə deyirəm, navigator sizi gətirə bilər falan, amma biz nömrəni nəyə görə qeyd edirik? Çünki WhatsApp-dan vaxt alıb gələndə artıq sənə də burada gözləyirlər. Bax, indi burada bu qədər avtomobil var, iş gedir. Kimsə birdən gəlib dursa ki, mən falan şey üçün gəlmişəm, təbii ki, qəbul edəcəklər. Amma biraz yubanma olanda sonra adam deyir ki, mən getdim, belə oldu, elə oldu. Yəni, bu daha rahat olur. Sizin də vaxtınız sizin üçün dəyərlidir. Eləcə də buradakı insanların vaxtları da həmin kimi. Biz orada ona görə deyirik ki, zəhmət olmasa zəng eləyin, biz vaxt təyin eləyək. Çünki niyə? Məsələ burasındadır ki, bax, qəbulu görürsünüz. Müştəri orada gələndə və yaxud da avtomobil sahibi gəlib orada görəndə ki, mənim avtomobilim qəbul olunmur, biraz yaxşı çıxmır, inciyib gedir. Ona görə qabaqcadan deyirik ki, zəhmət olmasa vaxt təyin eləyin. Biz vaxt təyin eləyəndə özümüz də rahat oluruq, usta da ayıra bilirik. Ehtiyac hissəsində artıq bəlirli bir işdirsə, orada ehtiyac hissəsində hazırlanır artıq gözləyir ki, vaxt itkisi də olur. Tam hazır olsun. Bəli. Ha, belə. Çalışdıq ki, yenə növbəti bir çəkilişimizi edib sizi bu məkanla tanış edək. Növbəti çəkilişdə görüşərik. Görüşərik, sağ olun.